Ərəb şahzadələri yenidən Azərbaycana gəliblər. Bu dəfə də rəsmi səfərə yox, ov edib, quş tutub, əylənməyə. Martın 23-dən Azərbaycana gələn şahzadələrin arasında xeyli sərvəti olduğu bildirilən Həmdan bin Məhəmməd bin Rəşid də var. O da baş şeyxi Məhəmməd bin Rəşid əl-Məştumun 19 övladından biridir. Həmdanla bərabər onun şahzadə sayılan yaxın qohumları və dostları da Azərbaycana təşrif buyurub. Qonaqların ov üçün gəldiklərini Dubay şahzadəsi və dostlarının Instagram səhifəsində bu günlərdə paylaşdıqları şəkillərdən də görmək olurlar. Şəkillərdən görünür ki, qonaqlar ova üzərində Azərbaycan bayrağı olan Helikopterlə gediblər. Instagram səhifəsində şahzadələrin Qız Qalası və Bakının müxtəlif yerlərindən çəkdirdikləri görüntüləri də var. Şahzadələrdən biri Binrogis Qadır özünün Instagram səhifəsində Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovla birgə müxtəlif vaxtlarda çəkilmiş şəkillərini də paylaşıb. Şahzadələrin o gün Azərbaycanın hansı məkanını seçmələri fotolardan dəqiq aydın olmasa da, buranın Kür araş ovalığı olduğu bildirilir. Hacıqabul sakinlərinin Azad Kradiosuna verdiyi məlumata görə, şahzadələr rayonun Qarasu kəndi Hollanda olan Ovalıqda da olublar. Sakinlər deyir ki, onlar əsasən özlərini xüsusi təhrib keçmiş şahinləri ilə adı qırmızı kitabda olan bəzək quşu ovlayırlarmış. Təhlükəsizlik baxımından adının çəkilməsini istəməyən kənd sakinlərindən biri deyir ki, bu ovalıq zəngin od örtüyünə malik olduğu üçün bəzək də daxil olmaqla bir çox nadir quşların oylığıdır. Sakinlər bildirir ki, Ərəb şahzadələrini Azərbaycan da himayə edənlər olmasaydı, onlar qadağan olunmuş quşları ovlaya bilməzdilər. Azadlıq Radiosu məsələyə aydınlıq gətirmək üçün ekologiya və təbii sərvət Türkiyə Nazirliyi ilə əlaqə saxlayıb. Nazirliyin mətbuat xidmətinin rəhbəri İradə İbrahimova bildirdi ki, öv etmələri üçün Ərəb şahzadələri onlardan icazə almırlar. Ərəb şehrləri və şahzadələrinin bundan öncə də Azərbaycanı öv etmək üçün gəlmələri haqqında mətbuatda məlumatlar yayılmışdı. Həmin məlumatlarda da onların qadağan olunmuş heyvanları ovlaması qeyd olunurdu. Bəzgeyş Azərbaycanda sayı getdikcə azalmaqda olan quş növüdür. Qanunla ovlanması qadağandır. 1960-cı illərdən bəri bu quşun Azərbaycanda yuva qurması haqqında məlumat yoxdur.